Cənab Prezidentimiz İlham Əliyev, mən sizdən çox xahiş edirəm, mənə köməklik göstərəsiniz. Mənə şəxsən dəfələrlə deyib sən evinə nəşə turlatdıracağım, maşınına nəşə turlatdıracağım, üstünə nəşə çıxacaq, üzünə qız qoyduracağım, başın bu şöbədən asılmayacaq. Kanalımıza Ağstafa rayon sakini Zabil Əsədov müraciət edərək bildirir ki, onu 14 aprel 2021-ci il tarixdə Ağstafa rayon polis idarəsinin əməkdaşı Vasif Həsənov vəhşicəsinə cəmiyyət içində onu döyərək polis bölməsinə aparıb. Daha sonra saxta protokol tətbiq edərək məhkəməyə çıxarıb və ona 8 sutka həbs cəzası verilib. Şikayətçi deyir ki, onun həyatı təhlükə altındadır və bununla bağlı aidiyyət qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş üzünü ölkə başçısı İlham Əliyevə və aidiyyət qurumlara tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Cənab Prezidentimiz İlham Əliyev, mən sizdən çox xahiş edirəm, mənə köməklik göstərəsiniz. 14.04.2021-ci il tarixdə Ağstafa rayon polis şöbəsində əməkdaşı Vasif Həsənov vəhşicəsinə kəndin mərkəzində idarənin qarşısında cəmiyyətin gözünün önündə məni xalqın içində döyərək təpiklə, yumruqla, pis günə salıb şov xarakterli oyun çıxardıb məni iki polis serjantının köməkliyi ilə zorlama maşına soxub Ağstafaya gətirib, Ağstafada saxta protokol əsasında məni məhkəməyə çıxardıb, mənə 8 sutka həbs verdirib. Gözümün altını dağıdıb pis günə qoyub, bədənimi pis günə salıb, şahidim var. Məhkəməyə çıxardanda şahidim var idi. Məhkəmədən sonra şahidim var idi. Ekspertizanın rəyi var. Həkimin sinimkasının döş qəfəsinin nəziyi sənədi var. Apellyasiya məhkəməsinə vermişəm. Apellyasiya məhkəməsi sağ olsun ədalətli qərar çıxardıb. Ağstafa rayon məhkəməsinin qərarını ləğv edib. Şikayət eləmədiyim yer qalmayıb da. Mən boğaza yığılmışam, cana doymuşam, cənab prezident. Sizin çıxışınızda mən özüm şəxsən baxmışam dəfələrlə. Siz demişsiniz ki, əgər hər hansı bir özbaşınalıq görsəniz, sadəcə olaraq mənə bir işarə verin. Mənim yazmadığım yer qalmayıb. Siz mənim səsimi eşidəsiniz, mənim səsimi batırmağa çalışırlar hər yerdə. Baxın, Azərbaycan Respublikasının baş prokuroru. Anam şikayət edib. Mənim ekspertizadan rəyim var. Həkimdən kağızım var, döş qəfəsinin nəzilməsi. Gözümün altını vurub dağıdıblar. Bütün bədənim pis günə qovdular aprel ayında. Gör ondan neçə ay keçib. Telefon çəkilişləri, əziklər burada, bax. Telefon çəkilişlərdir. Şəkillər də var. Çox xahiş edirəm, mənə köməklik eləyəsiniz. Hətta məni şərləyirlər. Polis kapitanı Vasif Həsənov mənə şəxsən dəfələrlə deyib sən evinə nəşə turlatdıracağım, maşınına nəşə turlatdıracağım, üstümünə nəşə çıxacaq, üzünə qız qoyduracağım, başın bu şöbədən asılmayacaq, pis bir vəziyyətə qalacaqsan. Həyatım təhlükədədir. Pis iş görmüşəmsə, gəlsinlər uşaqlarımı da, məni də bir sıraya qoyub küllələsinlər, da canım qutarsın. Belə şey olar. İnan Allah'a mən boğaza yığılmışam. Aprel ayının 14-də mən taksili fəaliyyətindən məşğul adamam, fəilə adamam. Taksili eləyirəm. O taksiliyim də dayanıb. Mən qorxumdan çölə çıxıb taksilik eləyə bilmirəm ki, yenə bir maşınıma bir nəşə atıracaq, zorla məni aparıb yenə oraya içəri salacaqlar, başqa-başqa işgəncələrə məruz qoyacaqlar. Neyin əməliyəm mən? Mehriban xanımdan, Leyla xanım Əliyevadan, Qənilə xanım Paşayevadan, Daxili İşlər Nazirliyindən, Vilayət Eyvazovdan, Baş Prokurorluq Kamran Əliyevdən, Tural Abbaslıdan kömək istəyirəm. Bu işə ciddi yanaşasınız, mənə dəstək olub, köməklik göstərəsiniz, cinayətkar cəzasına çatsın. Sağ olun.